Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Türkiyənin Bodrum şəhərində 4 tam 1 bal gücündə zəlzələ qeydə alınıb. NES24 az Türk mətbuatına istinadla xəbər verir ki, bu barədə Təbii Fəlakət və Fövqəladə Hallar Agentliyi məlumat yayıb. Məlumata görə hadisə Muğla rayonunda qeydə alınıb. Zəlzələ nəticəsində itki və dağıntıların olub-olmaması barədə hələlik məlumat yoxdur.